Merhaba Esterbeler. Deməli, karşımızda belə bir sual var. Burada bunu necə hesablaya bilərik? Bunu bilmək üçün ilk öncə qonşu bucaqları bilmək lazım. Qonşu bucaqların qaydası buydu. İki bucaq və bu iki bucağın cəmi hər zaman bizə nə verməlidir? 180 dərəcəni. Yəni bunu burada tətbiq eləsək, alınacaq ki 3x plus 45 plus 45 plus 7x çıx 75 dərəcə bərabərdir 180 dərəcə. X-ləri saxlayırıq sol tərəfdə. Sağ tərəfə ədədləri atırıq. Aha. 3x plus 7x 10x. 180 çıxılsın 45, 135 plus 75, 210. X bərabər 210 bölünsün 10. 21 dərəcə eləyir. Və bu 21 dərəcəni hər birinin yerinə qoyaraq, yəni bura qoyaraq və bu x-in yerinə qoyaraq dərəcələri tapacağıq.